Kızlar, bu kitaplarda oğlanlarla necə barışmaq barədə heç nə yoxdur. Hey, Jojo, sakit ol. Kızlar, mən acmışam. Kızlar, ayaq yoluna getmək istəyirəm. Kızlar, məncə bizim elədiyimiz heç doğru bir şey deyil. Oğlanlar aşağıda oturub özlərini rahat hiss eləyirlər, kef eləyirlər orada. Bəs biz də burada sakitcə oturmuşuq, televizorsuz, soyuducusuz, heç nəsiz. Ayaq yolsuz. Quruşa, ayaq yolu oradadır. Hardan yemək tapaq? Aşağıda da hər şey. Mən getməyəcəm, oğlanlar var. Onda burada dur. Bilirsiniz nə var kızlar? Aşağı inib oğlanlara burada rəisin kim olduğunu göstərək və onları qovaq. Hə, Jojo, düz deyirsən, biz onları qovmalıyıq. Yeməyini yiyinlər, Diana, siz soyuducunuzdan. Və ayaq yolundan istifadə edirlər. Yaxşı kızlar, rahat olun. Unutmuşsunuz ki, onlar mənə görə gəlməyiblər. Bu 2020-ci il niyə belə pis başladı? Siz bilirsiniz bu kimin günahıdır? Yox, Jojo, hərdən bilək. Oğlanların günahıdır. Diana'ya baxın. Fu. Kruşaya baxın. Fu. Dima, popkorn nə vaxt hazır olacaq? Uşaqlar hazırdır. Uşaqlar, nə yaxşı ki biz oğlanlarıq. Kızlar yuxarıdan sıxılırlar, amma biz istədiyimizi eləyirik. Onlar kızlardır. Onlar inəklər. Ancaq özlərini göstərirlər. İşləri çox balacadılar. Uşaqlar hazırdır. Popkorn. Artyom götürən çox sən istəyirdin. Artyom paketi mənə ver. Bəs mən? Sən axırıncısan. Diana, ayaq yoluna getmək istəyirəm. Quruşa, get də, buradadır. Yox, mən o birini istəyirəm. Qızlar, bir fikrim var. Diana, bu kimin evidir? Sizin. Onda gedək onlara günlərini göstərək. Hə, gedək qızlar. Hə, gedək, mən burada dura bilmirəm. Biz onlara rəisin kim olduğunu göstərəcəyik. Hə, axır ki qızlar, mən demişdim sizə, axır ki baş qaldırdınız. Tez olun, gedək onlara günlərini göstərək, niyə burada aç qalmalıyıq? Dayanın qızlar, mən artıq dözə bilmirəm. Quruşa, mən başa düşmürəm səni, deyə bilərsən yuxarıdakı ilə aşağıdakı ayaq olan fərqi nədir? Diana, ancaq bu ayaq yolunu istəyirəm. Yaxşı, gedək. Uşaqlar, mən şoqdayım. Jurja, Nastya, Diana. Hə, onlar çox balacadılar. Amma həmiş özlərini böyüklər kimi aparırlar. Uşaqlar, Diana'ya dəyməyin, o mənim sevgilimdir. Deyimə, Diana nəyinə lazımdır? Artıyom, bəsdir, dəli olmuşsan. Nə olub uşaqlar, mənim divanımda kef eləyirsiniz. Çay, kofi gətirək. Buradan çıxıb getmək üçün 2 dəqiqəniz var. Biz də televizora baxmaq istəyirik. Ciddi sən? Diana, niyə burada olduğunuzu unutmuşsunuz? Biz bura öz başına gəlməmişik. Valideynlərimiz bizi bura gətiriblər. Patrik, düzdür, valideynlərin səni bura gətirib. Amma mən indi sənin anana zəng eləyəcəm. Davranışı şikayət eləyəcəm. Valideynlərinizə zəng eləyəcəm. Çünki sizin hamınız çox kəbutsuz. Yaxşı, Diana, özün əlinlə, mən ayaq yoluna gedirəm. Yaxşı, gedə bilərsən. Tez gəl. Diana, sənin valideynlərinin bizim valideynlərimizlə bir yerdə şənliyə getməsi bizim günahımız deyil. Qərara gəldilər ki, sizin evinizdə qalacaq. Yəni, bizi xoş qarşılayın. Yəni, bizim ərazimizi tərk eləməlisiniz. Oğlanların ərazisində qalmaq istəyirsiniz? İndi qorxulu olacaq buralar, qorxu filminə baxırıq. Siz qorxu filmləri üçün böyük deyilsiniz. Qızlar, nə olur, gedirlər? Yox, getmirlər. Çox köpürtdülər. Oğlanlar olmadan həyat daha yaxşı olardı. Uşaqlar, biz yemək və başqa lazımlı şeyləri götürüb yuxarı qalxırıq. Amma valideynləriniz gələndə deyəcək ki, siz bizim xatirimizə dəymişsiniz. Hə, siz bizi yeməksiz və ayaq yolsuz yuxarıda oturtdunuz. Orada ayaq yolu var. Mən duzlu popkorn götürürəm. Mən banan götürürəm. Dayanın qızlar, popkorn bizimdir, biz gətirmişik. Popkornumuza toxunma. Doğrudan? Soyuducudan yeməyimin yarısını yemişsiniz, bu normal şeydir. Uşaqlar, çox acgözsüz, Diana'nın yeməyini yiyirsiniz, amma popkornu bizə vermirsiniz. Onsuz da popkornun birini götürdük, acıq biz. Ac qalmazsınız. Acgözlər. İndi heç nə etmədən yuxarıda oturursunuz, biz də burada qorxu filminə baxacaq. Bütün gecə tədarükümüz var. Hə, ehtiyat popkornlar. Yaxşı uşaqlar, bura Diana'nın evidir. Biz həqiqətən özümüzü pis aparmağa başlamışıq. Dima, heç nəyi bəyənmirsənsə yuxarı qalx. Hə, qızların tərəfdarı sansa ged onlarla qal. Dima, eşitmədin, qızlarla yuxarı qalx. Bəsdir uşaqlar, mən sizin tərəfinizdəyəm. Nəysə, qızlar, indi ərazimizi tərk eləyin. Hə, bura bizimdir. Hə, Patrik, qorxu filmini qoş. Uşaqlar, sizə nə olub, axır vaxtlar çox qəribə olmuşsunuz. Bir neçə gün əvvəl yeni ili qeyd eləyəndə hər şey əla idi. İndi nə oldu sizə? Niyə belə özünüzdən razısınız? Hə, Nasya, məncə kimsə sizə pis təsir eləyib. Uşaqlar, indi sizin valideynlərinizə zəng vurub elədiyiniz hər şeyi danışacağım. Başa düşdünüz? Çıxaq yuxarı.
Uşaqlar, Diana zarafat eləmir. O, həqiqətən valideynlərimizi çağıracaq bura. Dima, əgər yetkin deyilsənsə, onlarla birlikdə yuxarı qal. Nədən şübhələndikləri bizi maraqlandırmır. Yeni rəfiqələrimiz var. Bunlar isə çox balacadılar. Nəysə, uşaqlar, əhvalımızı pozmayaq. Patrik, filmi qoş. Ən dəhşətli filmi qoyaq. Uşaqlar, hansını istəyirsiniz? Mişar filmini. Yox, o çox qorxuludur. Başa düşdüm, uşaq sənsənmiş. Hə, qızlar, bu heç əyləncəli deyil. Bütün oğlanlar belədir, həqiqətən. Doğrudan, bugün bir cür hərəkət edirlər, sabah başqa cür. Əhvalları çox qəribədir. Qızlar, mənə elə gəlir ki, oğlanlar dəli olurlar, keçid dövrüdür deyə. Amma Diana, bu heç yaxşı deyil. Onlar sizin evdə niyə belə davranırlar? Qızlar, siz dəlisiniz, başa düşmürsünüz. Oğlanları qova bilmərik, çünki Diananın valideynləri ad gününü onların valideynləri ilə birlikdə qeyd edirlər. Üstəlik getməyə yerləri yoxdur. Hava da qaralıb. Eyb yox, qızlar, məncə valideynlərimiz birazdan qayıdacaqlar. Onlara hər şeyə deyəcəyik. Onunla oğlanların başını oynatacaqlar. Patrik, qorxuram, söndür onu. Mişarı sevmirəm. Gəlin ruhlar haqqında filmə baxaq. Uşaqlar, gəlin qızları çağıraq. Qorxuram və darıxıram. Uşaqlar, sizə nə olur? Bura Diananın evidir. Demə, unutmuşsan, başqa dostlarımız var. Diana bunu görsə, bizi öldürər. Niyə ki? İstədiyimiz hər kəslə dost ola bilərik. Salam, qızlar. Diana gilə gəlin. Diana çoxdan yatıb. Gəlin, gəlin, bura gəlin. Uşaqlar, bunu eləməməlisiniz. Dima, nə olub, bəyənmədin? Dima, axır vaxtlar heç nəyi bəyənmir. Dima, sən gedə bilərsən. Diana gilə gəlin. Bizdə hər şey var, popcorn. Heç nə almağa ehtiyac yoxdur. Zibil, Diananın valideynləri mənim haqqımda nə düşünəcəklər? Mən bilirəm oğlanlar niyə Diana və o biri qızlarla dost olmaq istəmirlər. Çünki onlar uşaqdırlar. Əlbəttə qızlar, amma biz yetkinik, gözəlik və müasirik. O uşaqlar kimi deyilik. Gəldilər. Necə görünürəm? Sən yaxşısan, papaq uşaq üçün deyil ki. Yox, yaxşısan. Papağı çıxarım. Yox, Dima, gedək. Salam, qızlar, gəlin. Salam. Qulaq asın, uşaqlar. Diana etiraz eləməz ki. Diana, bizi Diana yox, oğlanlar dəvət eləyib. Etiraz eləməz. Valideynləri bizə dedi ki, Diana gildə qalaq. Qızlar, gəlin içəri girək, qəşək filmə baxırıq. Filmə? Qızlar, içəri girin, içəri girin. Qurtqalarınızı verin. Patrik, çox mehribansan. Diana çox danışmasə yaxşıdır, yoxsana sözümü deyəcəm. Qızlar, rahat olun, bugün boz bizik. Onlar yuxarıda oturublar, heç bura gəlmirlər. Yaxşı uşaqlar, pencəklərinizi verin, siz qızlara xidmət edin, onlara popcorn, su falan gətirin. Qızlar, hansı popcorn istəyirsiniz, duzlu yoxsa pindirli? Nə içəcəksiniz, soda, pepsi, şirə? Mən qazlı su. Mən şirə. Mən isə pepsi. Yaxşı uşaqlar, əylənək, yuxarıdakılar şoka düşəcəklər. Qızlar, bəlkə reziniz ola. Mən anama retüzünü düzətməliyəm, deyəsən düşür. Niyə ananın retüzünü geyinmirsən? Baxın, çox gözəli, mən yetkinəm. Diana, öz retüzünü geyinməliydin. Aha, anamın mənə aldığı marallı və qaradamlıdır. Hə, qızlar, inana bilirsiniz, görün hələ nələr oldu. Sonra qız oğlanın başqa bağçaya getdiyini öyrəndi, o qədər ağladı ki. Sevgi hekayəsinə baxın. Deməli qızlar, bəs bilirdiniz, mənim də ilk sevgi hekayəm bağçada olub. Diana, sənin valideynlərin gəlib. Super, qızlar, indi oğlanlar haqqında hər şeyə deyəcəyik. Elədikləri hər şey. Düzdür. Qruşanın onlara görə ayaq yoluna gedə bilmədiyini də deyəcəyik. Yemək də yiyə bilmədik. Ana, ata, buradasınız. Görün sizə nə deyəcəm. Ana, ata, siz də gəlmisiniz. Ana, ata, haradasınız? Bilirsiniz, nə olub oğlanlar? Diana, bu sənin düşündüyün kimi deyil. Qızlar onların rəfiqələridir. Mən sadəcə şirə və pips aparıram. Uşaqlar, bəs demişdiniz, onlar yuxarıda yatırlar. Onların burada nə işi var? Mən bu uşaq uşaqlarla burada qalmayacağım. Çıxıb gedirəm. Qulaq as, Diana, dostlarımızı dəvət eləyə bilərik. Valideynlərimiz bizi evə aparana qədər. Hə, onlar bizim dostlarımızdır. Qızlar, onlar bizim yeni dostlarımızdır. Onlarla vaxt keçirmək istəyirik. Niyə o qızlar bizdən üstündülər? Bir sözlər danışdıqlarına görə? Yoxsa belə geyindiklərinə görə? Qızlar, bu dəhşətdir. Bu oğlanlar çox pisdir. Diana, sənlə tam razıyam. Pis sözlər danışırlar. Mən heç onlarla söhbət eləmirəm. Dolan balacalar, siz bizi başa düşə bilməzsiniz. Əgər hələ də bağça uşağısınızsa. Onda oturun və çox danışmayın. Bilirsiniz qızlar, siz göz çox gözəlsiniz. Gözəllisiniz. Ya möhtəşəmsiz. Ya möhtəşəmsiz. Amma biz isə balacıyıq və arığıq bundan sonra. 18 yaşımız olanda qəşəyim və gözəl olacaq. Bilirsiniz sizə nə olacaq? Nila, eşitdin? Eşitdim. Bizə yox, sizə nə olacağını bilirəm. Biz yaxşı olacaq.
əminəm. Amma siz... Sizlə görüşmək istəyən oğlan olmayacaq. Çünki qarşılarınız və boyalı dodaqlarınız sizi tezliklə qocaldacaq. 18 yaşında 30 yaşındakı kimi görünəcəksiniz. Quruşa, başqa cür deyək. 30 yaşındakı kimi yox. Onlar 50 yaşındakı kimi görünəcəklər. Uyda, bunu eşitdiniz? Mən 50 yaşında olan Yana ilə evlənmək istəmirəm. Aha, özün 20 yaşındasın. Onların qaşları və pomadaları tezliklə onları qocaldacaq. Bunları günlərin göstərəcəyik. Siz qəşən film qoşun. Hə, demişdiniz, qorxu filminiz var. Sizlə filmə baxmaq istəmirik. Çox yaşlı görünürsünüz. Artıq başlayıb? Görmürsən, artıq qocalmağa başlayıblar. Qorxursunuz uşaqlar. Düşünürlər ki, qızları necə qalsınlar. Hə, qızlar, bir fikirləşin ki, o yaşda necə bu qədər makyaj eləyəcəksiniz? Nə? Bilsə deyək ki, bu uşaqların yanına gəlməzdik. Hə, onlar çox kiçikdirlər. Çıxar gedək. Əlvida qızlar, Diana, Pepsi filan içirsən? Uşaqlar, bunu gördünüz, sizə demək istəyirəm ki, qızlar pis sözlər danışaraq gözəl görünə bilməzlər. Bu videonu bəyənməyi, kanala abunə olmağı və zınqrova basmağı unutmayın. Növbəti videolarda görüşənə qədər, hələli. They got problems on problems on problems on problems on problems on problems I solve them. I run through the money, the press will be calling. Left on my blessings, I feel like I'm falling. The birdie is back, tell me I'm garbage. I'm going through something, that's why I ain't calling. Phone in progression, it's all that I wanted. The phone in affection, I summon and dub it. Cause I got problems on problems on problems on problems on problems on problems on... Qızlar, Lima, mən sizə bir şey demək istəyirəm. Bütün qışı divana keçirməyəcəm. Baliyə getmək istəyirəm. Mən də Baliyə getmək istəyirəm. Sən tək deyilsən, əslində mən də Baliyə getmək istəyirəm. Uşaqlar, məni də aparacaqsınız. Quruşa, sən dəlisən, tətilə getmək üçün pulun var. Mənim yox, Limanın da yoxdur. Əminəm ki, Nasyanın da pulu yoxdur. Deməli, heç birimizin oraya uçmağa pulumuz yoxdur. Lima, sən Diana'ya görə çox kasıb sevgilisən. Diana və biz Baliyə getmək istəyirik. Sən özün də Baliyə getmək istəyirsən. Amma biz burada oturub televizordan Baliyə baxırıq. Uşaqlar, mən Baliyə getmək istəyirəm. Çünki orada balaca meymunlar var. Əllərinizlə onlara banan və narinqilər verə bilərsiniz. Əllərinizdə otururlar. Hə, Quruşa, bu sevimli meymunlar həm də barmağını dişləyə bilər. Mən Taylandda olmuşam və bu meymunları görmüşəm. Az qala məni yeyirdilər. Bilirsən nə var, Diana? Sən məni özünlə Baliyə aparmalısan. Mən səni meymunlardan qoruyacaq. Biz Baliyə istəyirik. Biz Baliyə istəyirik. Doğrudan qızlar, Baliyə getmək istəyirlər. Gəlin bir yerdə düşünək, görək hardan pul tapa bilərik. Mənim ağlıma heç nə gəlmir. Lima, sənin nəsə fikrin var? Diana, mənim yalnız bir fikrim var. Səni meymunlardan qorumağa hazıram. Uşaqlar, uşaqlar. Mənim ağlıma bir şey gəldi indi. Mənim kimi dostunuz olduğu üçün çox şanslısınız. Deyəsən, mən pul qazanıb Baliyə getməyin yolunu tapmışam. Diana, necə? Lima, Diana əslində bizim dostumuzdur, sən sakit ol. Bizə mane olma. Uşaqlar, mən pulu hardan tapa biləcəyimizi tapmışam. Cəmaata yeni il proqnozları sataraq pul qazanacaq. Ura! Diana, nə demək istəyirsən? Deməli belə qızlar, siz gedib müştəriləri dəvət edin. Lima və mən də yeni il proqnozları verəcəyik. Hə, eşitdiniz, mən proqnoz verəcəm. Bəlkə müştəriləri çağırmağa Lima getsin. Hə, çöldə hava soyuqdur. Mənə baxın qızlar, Baliyə isinəcəksiniz, tez olun. Hə, nə qədər ki, turların qiyməti yeni il indirimindədir. Hə, Dima, deməyə nə var ki? Hə, Dima, nə durub əmr verir bizə? Yeri gəlmişkən, Quruşa da meymuna badan yedizdirmək istəyir. Və naringi. Möhtəşəm, pul qazanacaq, Baliyə gedəcək, sən də meymunları yedizdirəcəksən. Naringilərlə, bananlarla, istədiyin hər şeylə, amma indi işləyək. Yaxşı. Tez olun, burada qalın. Diana, sən dahisən, yaxşı ki, sənin sevgilinə. Dima, mən bilirəm dahi olduğumu. İndi isə işləyək. Birazdan proqnozlar verəcəyik. Hə, Diana, işləyək. Gəlin, gəlin. Gəlin, gəlin. Bura bax, mən proqnozlara inanmıram. Bu nəyimə lazımdır? Mən onlarla vidalaşmağa hazır deyiləm. Uşaqlar, siz dəlisiniz. Bu yeni il proqnozudur. Verdikləri proqnozlar baş verəcək. 2020-ci ilə nə olacağını bilmək istəmirsiniz? Buyurun müştərilər, gəlin. Yeni il proqnozunuz sizi gözləyir. Cəmi 100 dollara Baliyə uçacağıq. Lima, zəhmət olmasa dilini biraz dinc qoya bilərsən. Əlvida 100 dollar və motosikletim üçün qar təkərləri. Özünüzdən uydurursunuz. Nə üçün pul lazımdır? Qnopa, sən nə danışırsan? Mənim vergim var. Proqnozları öyrənmək üçün kiçik bir ödəniş lazımdır. Bali. Lima, bəsdir. Nəhayət ilk müştərilər. Gedin və növbəti müştəriləri dəvət eləyin. Bura gəlin, qorxmayın. Proqnozlar sizi gözləyir. Quruşa, nə gözləyirsən, gedək. Aha. Bizi nə gözləyir? Proqnozlarımızı deyin. Bunu tezliklə biləcəksiniz.
Aydın da şarlatanlar. Yaxşı da sizsiz. Sizə 100 dolarımı verəcəm. Amma proqnozu bəyənməsəm pulumu geri alacağım sizdən. Hər uşaqlar gəlin biraz tez eləyək. Növbəti müştərilər gəlir. Gəlin pulu stolun üstünə qoyun. Seçin. Yüksək səslə növbə ilə oxuyun. 2020-də bir yad adam səni görüşə dəvət eləyəcək. Sən görüşə getməyəcəksən və öz yerinə dostunu göndərəcəksən. Bu yad adam isə Morgenstern olacaq. Morgenstern kimdir? Kimlə görüşə gedəcəm? Məzələnirsiniz? Şarlatanlar. Knoba, sən hər şeydən geri qalmışsan, tanımırsan. İnsanlar Morgenstern'i uşaq baxçasından tanıyırlar. O indi populyarlığının zirvəsindədir. Ən cool və ən populyar müğənnidir. Knopa gözlə, mənim çox gözəl proqnozum var. 2020-ci ildə bəxtin açılacaq. Qızın adı Matyushkadır və qızın qırmızı saçı var. Artyom, çox şanslısan. Matyushka sənlə görüşəcək. Uşaqlar, nəyə gözləyirsiniz? Biraz cəld tərpənin, gedin, çıxın buradan. Növbəti müştərilər gəlsin, tez olun. Artyom, biz indi nə qədər pulumuzu itirdik? Bəs artıq yalan danışırlar, bunlar proqnozlar deyil. Matyushka, qırmızı saçlı Matyushka. Yaxşı, Artyom, gedək. Gedək. Dima, Bali bizi gözləyir. Bəlkə Quruşa və Nastyanı aparmayaq? Yox, Dima, onlar mənim dostlarımdır, yaxşı deyil. Yaxşı. Növbəti müştəriləri gözləyək. İçəri girin, içəri girin. Şamanlar, yeni müştərilər gətirmişik. Nə müştəri, biz sadəcə yanından keçirdik. Hə, keçirdiniz, amma indi siz burada şamanları ziyarət edirsiniz. Marusiya, sən də işinə başa düşmürsən? Yox, sadəcə, bildim ki, giriş üçün 100 dolar ödəməliyəm, niyə? Hörmətli müştərilər, şamanlarımızın yanına gedin. Onlara 100 dolar verməyi unutmayın. Onlar sizə 2020-ci il üçün proqnozlar deyəcəklər. O, mən proqnozları sevirəm. 2019-cu ildə çox problem yaşadım. O, super. Mən də 2020-də nə olacağımı bilmək istəyirəm. Başa düşmürəm. Səhv yerdəsiz. Qızlar qız tərəfə, oğlanlar oğlan tərəfə. Aha. Pulu stola qoyun. Və proqnozları çəkin. Yes! Nasiya, bunu çox sevdim. Gəl başqa müştərilər də bax. Mənim də xoşum gəldi, biraz tez gedək. Kağızları qarışdırıram, gerçəkləri açıram. Çəkin. 2020-ci ilə ilk öpüşün olmayacaq, amma Diana sənə kömək eləyəcək. Yaxşı, Marusiya, mən sənə kömək eləyəcəm. Əslində, Diana eləyəcək. Maliyyə gedmək istəyirsən ya yox? O sənə öpüşlər öyrədəcək. 2020-ci ildə. Ura, mən öpüşür edəcəklər. Marusiya, dayan, qışqırma, oxuya bilmirəm. Proqnozunu oxu, Artyom, hamısı gerçəkləşəcək. 2020-ci ildə yay tətilini Nənəngildə keçirəcəksən. Pis davranışlarına görə bütün yayanca kartof qazacaqsan. Artyom, görürsən, özünü yaxşı apar. Yoxsa nənənə kartof qazacaqsan yayda. Bitti uşaqlar, indi gedə bilərsiniz. Gedin, gedin. Yaxşı, təşəkkürlər. Artyom, gələn il mənə öpüşləri göstərəndə səni mütləq öpəcəm. Marusiya, əl çək, mənim vikam var. Çox pissən. Növbəti proqnozlar nə vaxt olacaq? Bir il sonra. Aha, gələcəyik. Dima, artıq Baliyə gedən yolun yarısındayıq. Mən çimərli paltarı, papaq, şəp-şəp və çanta almalıyam. Mən Meksika papağı. Dima, Meksika papağı gözəl qəhvəyə gözlərini gizlədəcək. Gəl onun əvəzində sənə balaca bir papaq alaq. Aha, yaxşı. Gəl növbəti müştəriləri gözləyək. İçəri girin, içəri girin. Kostya, tez ol. Şamanlarımızın yanına gedin. Diana, mən Kostya'ya heç bir proqnoz deməyəcəm. Məni tutsa nə olacaq? Dima tutmayacaq. O bizə 100 dolar verəcək, biz ona proqnoz verəcək, ondan sonra ona bay-bay deyəcək. Pul bizim olacaq, narahat olma. Yaxşı. Bura gəlin, bura gəlin. Tez olun. Qulaq asana gəlsə 100 dolarım asanlıqla verəcəyimi düşünürsünüzsə, tamamilə yanılırsınız. Nə eləyirsiniz? İşiniz gücünüz yoxdur. Diana, Kostya, 2020-ci ilin proqnozunu bilmək istəyirsiniz? Hə, Diana'nın vergisi var. O bütün həqiqətləri deyə bilər. Doğrudan, Diana. Bəs bilə bilərsən, Grisha ilə mən nə olacaq? Görə bilirəm. Sən və Grisha xoşbəxt çiftlik olacaqsınız. İndi isə proqnozunu çək və 100 dolar qoymağı unutma. Grisha ilə mənim aram əl olacaqsa, onda proqnozunuzu çəkəcəm. Buyur, 100 dolar. Kostya, nə gözləyirsən? Bir proqnoz götür. Dima, məni aldadırsansa, sonra demə ki, demədim. 2020-ci ilə saçını boyama. Yoxsa gecə olacaqsan. Diana, çox yaxşı proqnozdur. Elə buradana baxanda saçlarının töküldüyünü görürəm. Deməli belə, 2020-ci ilə getdiyim boyama saçlarını. Hə, gecə olsa təbii ki, Grisha mənə heç vaxt istəməyəcək. Diana, sənə çox minnətdarım. 2020-ci ildə nənən gecələr Diana deyib qışqırdığını öyrənəcək. Qoysa gecələr mənə çağırırsan.
Kostya dur hoşluğundan çık git buradan. Bir de kayıtma. Dima beni korkutmaya çalışırsan. Kostya sakin ol, istiyorsan pulunun hamısını kaytarım. Yok Dima, biz pulu geri kaytarabilmərik. Kostya artık prognozunu çekmişsen, okumuşsan. Götür git. Başka müşteriler de gözlüyoruz. Elə de Dima. Gidey. Görmüşsen ne güzel prognozları verdiler bize. Saçını boyama çünkü grijo seni sevmeyecek. Gidey. Yana sen ne sade löfsen. Sonrakıları gözleyek. Gelin şamanlarımızın yanına gelin. Düz gedim. Uşaqlar tez olun, artık elimizde bir iki dənə prognoz kalır. Gelin şanslı olmak istiyorsunuz ise gelin prognozları götürün. Ulaq asın, benim boğazım ağrıyır, xəstəxanaya gedirdim. Dostlarım beni niye bura getirdiler ki, ha? Anam mənə çörək almağı tapşırmışdı, bütün pulu prognoza sərf eləyim. Patrik, çörək neye lazımdır? Prognoz daha yaxşıdır. Yeni il üçün anana prognoz hədiyyə eləyə bilərsən. Yaxşı, yaxşı, pulu götür və mənə prognoz ver. Patrik, sən nə gözləyirsən? Pul. Ekim 20-ci ilə siz kimsəsiz bir adı açacaqsınız və orada gerçək sevginizlə qarşılaşacaqsınız. 2020-ci ildə valideynləriniz sizi tutacaq, elektron siqareti atın. Patrik, artıq ehtiyatlı olacaqsın. Oxuya bilmirsən, bezmişəm səndən. Evə getməliyəm, yastığımın altına qoymuşdum. Bu nə deməkdir, Liana? Kimsəsiz adadan necə gerçək sevgi tapa bilərəm? Orada heç kim yaşamır axı. Qozi, qozi, məni bırax. Qulaq as, indi bizə də görək, bu kimin iddiasıdır? Hə, bizə bütün bu prognozları kimin uydurduğunu de, yoxsa valideynlərinə zəng eləyəcəyik. Nə baş verib, nə baş verib? Mən də bir prognoz götürmüşdüm. Zibil, bilirdim ki, Kostya mənim başıma iş açacaq. Gərək sakit durardım. Yema, rahat ol, mən həll eləyəcəm. Kostya, başa düşmədim, nə baş verir? Yoxsa bizə şərlətmək istəyirsən? Deyin görək, prognozları çoxdan uydurmuşsunuz, biz hər şeyi bilirik. Deməli, Baliyə gedirsiniz, bizim pulunuzla. Mən xəbərsizəm, buraxın dedim. Nə olub, başa düşmədim, burada nə baş verir? Əvvəlcə Qruşa və Nastyanı buraxın. Kostya, mən sənə 100 dollarını geri verə bilərəm. Yox, heç kimin pulu qaytarılmayacaq. Qruşa, danış görüm, bu kimin fikri idi? Mən sizə heç nə deməyəcəm. Diana, bırak beni. Ben sana her şeyi danışacağım. Bağışla Diana. Uşaqlar, hamısı Diana yazılır. Diana. Demeli böyle, Diana. Kostya. Kostya, aslında bütün bu prognozları ben uydurmuştum. Sen 100 dolarını alabilmeyeceksin. Otur burada. Bir sene var Kostya. Buyur, 100 dolarını götür. Ama bir daha buraya gelme. Başa düştün. Diana, Bali'ye uçursunuz. Sana çimeli paltar lazımdı. 100 dolarımı bura ver görün. Bu ne demeydi? Aldadılar bizi. Ne? Pulumu geri verin. Anam evde beni gözleri ki çörek alım aparım. Ne? Olabilmez. Hiç kimsene bir kapik de vermeyeceğim. Başa düştün. He, prognozları okudunuz bitti. Neyse, gelin pulumuzu götürün ve Bali'ye gidin. Siz burada kalın. Biz de unutmuşuz. Sizden işleyildi. Siz burada kalın, boş boğazlar. Ve bizi televizyonda izleyin. Ne? Hiç yere gitmişsiniz. Her şeyi kaytaracağız. Anama zeng vurmayın. Ne olar? Qızlar, mən bu ekskursiyaya heç getmək istəmirəm. Bunu ümumiyyətlə nəyə görə fikirləşiblər? Bilirsən niyə? Müəllim çox dəqiq eləyir. Of, hə Diana, ikiz yiyib bir yerdə gedir. Bunu təsəvvür eləyə bilirsiniz. Biz artıq yetkin insanlarıq, amma cüt-cüt gəzməyə olacağıq. Mən başa düşə bilmirəm ki, ekskursiyaya iki sinif aparmaq nəyə lazım idi. Nə mənası var bunun? Dima çox şanslıdır, ekskursiyaya getməyəcək. Çünki o, qəşən bəhanə tapıb və müəllim də ona icazə verib ki, evdə qalsın. Bu kimdi görəsən? Nasya, məktəbə getmədin ekskursiyaya? Diana, salam, bayaq məktəbə gedirdim, daha doğrusu avtobusda idim. Sonra avtobusun pəncərəsində nə görsəm yaxşıdır, Dima bir qızla dayanıb. Həmin qız ona vizit kartını vermişdi. Bu vizit kartı Dima az qala qucaqlayırdı. O ekskursiyaya getməyib, qızla görüşü var. Nasya, ciddisən? Yalan danışmırsan ki. Diana, səncə mən sənin Dimanı tanımıram. Ona elə şirin-şirin gülümsüyürdü ki, vizit kartını az qala qucaqlamışdı. Mütləq görüşə gedəcəklər. Yaxşı, Nasya, içəri gir. Qızlar, bir şey baş verib. Nasya, onlara danış. Yox, Diana, bəlkə sən danışasan. Nəysə, Nasya avtobusda gedirmiş, pəncərədən baxana Dimanı bir qızla görüb. Həm də Dima bu qızı elə
öyle şirin şirin gülümsüyordu ki dehşetti. Üstelik bu kız ona vizit kartını da verdi. Jura bunu eşittin. İndi başa düşürem ki Dima niye ekskursiyaya gitmeyeyim. Ekskursiyanı bir görüşe değişeyim. Ahırı vaxtlar Dima'nın elədiyi heç nümayə təcrübe gəlmir. Deməli belə qızlar, ekskursiya artıq ləğv edildi. İndi hamımız Dima'nı tapmağa gedəcəyim. Mən onun gözlərinin içinə baxıb kimlə ora getdiyini öyrənmək istəyirəm. Yaxşı gözlüyün, əynimi geyinirəm. Diana'nın Dima'nın həqiqətən bəxti gətirmir. Diana'ya görə çox pis oluram. Nəysə qızlar, mənə dodaq boyası və turş verin. Makyaj eləməyə vaxtım yox idi. Al Nasya turş və dodaq boyası. Qızlar, tez olun, biraz çəhrayı maşına minək. Sənin Dima'yla bəxtin gətirmir. O səni dəfələrlə incidib, amma sən yenə də onu bağışlamısan. Qızlar, Dima'dı da. Hə, heç təəccüblü deyil. Nəysə, gəlin maşına minib gedək. Nəyi gözləyirsiniz? Bir-birinizin əlindən tutun. Bu ekskursiyada Şam ağacına gedmək istəmirsiniz? Digərləri hardadır? Mən demişdim onlara vaxtında gəlsinlər. Zəng eləyəcəm. Hardasız? Sizə dedim ki, ekskursiyaya gecikməyin. Yoxsa istəyirsiniz ki, hamınıza iki yazın? Artyom, bizə aferin. Birinci biz gəlmişik. Marusiyaya iki dənə iki yazın. Tez olun. Nədə bu dəqiqə gəlin bura. Bu ekskursiya nəyə lazımdır? Marusiya, sənə nə olub? Şam ağacı olacaq. Atraksiyonlar da olacaq. Patrik, nə olub? Ekskursiya səhər saat 8-də başlayır, yatıb qalmışam. Yatmış anda niyə belə gəzirsən? Yaxşı, gedək, çünki müəllim artıq mənə zəng eləyir. Bayaqdan telefonda qışqırır ki, bizə gəzəcək. Gedək. Gəldilər, bayaqdan hardaydınız? İndiki iki düzürün görək, yoxsa hamınız pis qiymətlər alacaqsınız. Bəs mən kimlə duracağım? Tez olun, iki düzürün. Bir qız, bir oğlan. Bir qız, bir oğlan. Razı deyiləm. Sakit ol. Marusiya, mənim əlimdən tutarsan? Biraz tez olun, yoxsa qışqıracaq. İndi mənə qulaq asın, sizə qaydaları izah eləyəcəm. Bunu göstərsən, buna deməkdi? Başlamaq deməkdi. Yaxşı, yaxşı, o qədər də pis deyilsiniz. Bəs bu nə deməkdi? Dayanmaq deməkdi. Deməli belə, start nişanını göstərəndə gedirik, stop nişanını göstərəndə aynidən dayanırıq. Aydındı? Aydındı. İndi isə... Start. Qızlar, mən onu heç vaxt bağışlamayacağım. Bu artıq çox oldu. Düzdür, Diana. Ona artıq Elvida Dima deməlisən. O sənə layiq deyil. Yox, Diana. Dima'ya de ki, çıx get buradan. Biz daha sevgili deyilik. Sizdən razıyam, qızlar. Ona hər şeyi deyəcəm. Kimi itirdiyini başa düşsün. Zibil, bugün nə günüdür ki? Niyə maşın yoxdur? Hamı bayram eləyir görəsən? Aha, maşın. Stop, sənədlərinizi yoxlamaq üçün polis sizi saxlayır. Ayda, Quruşa, bizi dayandırdın, nə edəcəm? Diana, sənədlərin var? Ayda, yox, qızlar, onları evdə unutmuşam. Görürsən, Diana, hər şey bizdə mane olur. Dimanı iş üstündə tuta bilməyəcəyik. Salam, yeni iliniz mübarək. Ara gedirsiniz. Hörmətli polis, sizdən xahiş edirik. Bizi gecikdirməyin. Biz tezcə gedib onun sevgilisini iş üstündə tutmalıyıq. Hə, mənim bir qəlbə sevgilim var. Bir sözlə, biz ekskursiyaya gedərkən o artıq başqası ilə görüşür. Bilirsiniz necədir, hörmətli polis, onun sevgilisi Kakaşkadır. Yazık qızlar, sevgilisi çox pisiymiş. Gedin, ekskursiyanızda sizə uğurlar. Ura, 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 bizi buraxdı, təşəkkür edirəm, sağ olun. Diana, nə gözəl polis idi. Eynən. Qızlar, hə, yaxşıdır, amma biraz qəribədir. Heç sənədlərimizə də baxmadı. Ay, onun sənədlərini yoxlamadım. Nə pis oldu. Qızlar, ona baxın, uşaqla ana, çöldə hava çox soyuqdur. Onları maşına götürək, Diana. Qızlar, bilmirsiniz ki, yad adamları maşına mindirmək yaxşı deyil. Qızlar, bu cür Dimanın yanına gedə bilmərik. Yox, qızlar, məncə biz onu maşına götürməliyik, çöldə hava çox soyuqdur, üstəlik onun uşağı da var. Oh, axır ki, kimsə dayandı. Xala, hara gedirsiniz? Şam ağacının yanına, körpəmə göstərəcəm. Diana, biz də bu tərəfə gedirik, Dimanı orada axtaracaq. Xala, biraz tez olun, onun sevgilisini tapmalıyıq. Hə, biz onu iş üstündə tutmalıyıq. Yaxşı, tez oluram. Hazırsınız, onda gedək qızlar. Deməli, nə istidi, nə soyuqdu, biz gedirik. Şam ağacına. Özünü yaxşı aparanlar şəkil çəkdirə biləcəklər. Şaxta babayının. Dayanın. Eynəyim dumanlıydı deyə bayaqdan fikir verməmişəm.
Diana, Gruşa, Juja ve Nasya haradadır? Onlar icazə almışdılar, hə? Şam ağacına gedək, onlara görə burada duracağım. Yox qızlar, təkcə Dima icazə istədi, qızlar istəmədi. Dərsdən qaçıblar. Deməli belə, onlara iki yazacağım, indi isə... Şam ağacına. Diana, ehtiyatlı ol, kimsə yolu keçir. Ayda, hər yerdə maniyələr var, biz bu cür çatmayacaq Dimanın yanına. Stop! Uşaqlar, yolu keçə bilərsiniz. Uşaqlar, yolu ehtiyatla keçin. Tələsməyin, maşınlar gözləyir. Diana, bunlar sinif yoldaşlarımız və müəllimimizdir. Zibil, şok dayan, bugün onlara necə rastlaşa bilərik? Hər şey bir-birinə qarışıb. Yaxşı qızlar, başımızı aşağı salaq ki, bizi görməsinlər. Diana, sən artıq Dimanı iş üstündə tuta bilməyəcəksən. Qarşımızda o qədər əngəllər var ki, nəsə, Juja, başını gizlət, bizi görməsinlər. Hə, uşaqlar, afərin, afərin. Mənim səbrimi sınırsınız siz? Tadiana müəllim, bilirsiniz niyə biz belə eləyirik? Maşında kimin olduğunu bilirsiniz? Zayitsevə. Juja. Juja. Və Nostya. Nə? Zayitsevə. Ekskursiyadan qaçanlar? Tatiana müəllim, salam, nə baş verdiyini izah eləməyə vaxtımız yoxdur. Mən sizə məktəbdə hər şeyə başa salaram. Diana, qaza bas, biraz tez ol, tezcə gedməliyik, çünki Dimanı iş üstündə tuta bilməyəcəyik. Zahistiva, sənlə məktəbdə görüşəcəm. Uşaqlar, məni izləyin. Diananı məktəbdə öldürəcək. Gruja, Nasya və Jujanına. Qızlar, müəllim 100% bizi məktəbdə öldürəcək. Diana, sakit ol, indi Dimanı tapıb iş başında tutmalıyıq. Qızlar, baxın, Dima. Qızlar, gecikmişik, Dima artıq təkdir. Zibil, Dima dayanacaqda durub avtobus gözləyir. Qızlar, gecikmişik biz, o təkdir, görüş artıq bitib. Heç nə olmaz qızlar, mən indi onu görüşü göstərəcəm. Düz deyirsən, Diana, onunla danışmalısan. Və ona bir dərs verməlisən. Hə, yaxşı, Dima, gözlə. Dima, Nasya bizə sən hansısa bir qızdan görüşə getdiyini danışdı. Necə idi, viskartını bəyəndin? Qızlar onu sənə verdilər ki, onlara tez sən qura biləsən. Dima, sən kakaşkasan. Bilirsən nə var, Dima? Sənə demək istəyirəm ki, biz bugündən artıq sevgili deyilik. Və bunda tam qərarlıyam. Bilirsən nə var? Sənin üzündən ekskursiyadan qaçdıq. Gedə bilmədik. Bizi polis saxladı. Nə qədər problem yaşadıq və hamısı sənin ucbatından. Bitti, ayrıldıq. Kimdən ayrılmaq lazım olduğunu bilirsən, Diana, dostlarından. Çünki sənə yalan danışırlar. Hə, bir qızla görüşdüm, amma o mənə hədiyə verdi. Çətin, Diana, o sənə hədiyə verib? Bu çox oldu artıq. Qızlar, niyə məni pisləyirsiniz? Mənə hədiyə verdi, çünki mən bunu sənin üçün sifariş vermişdim, Diana. Ay, Dima, yalan danışma, ona hədiyə sifariş verməmsən. Qızlar, gözləyin. Dima, doğrudan mənim üçün hədiyə sifariş eləmsən? Hə, Diana, biz böyüyəcəyik və mən səninlə evlənəcəm. Zarafat eləmirsən ki, Dima. Diana, bax, bu mənəm. Dima. Diana, bu da sənsən. Doğrudan, Dima. Bunlar da uşaqlarımızdır, bir oğlan, bir qız. Dima, çox şirindilər. Amma əslində evliliyi haqqında hələ düşünməmişəm. Yox, qızlar, bir Dimaya baxın, necə də sırtıqdır. Sözüm yoxdur. Qızlar, görəcəksiniz, Diana onu yenə bağışlayacaq. Hə, mütləq onu bağışlayacaq və yenidən sevgili olacaq. Diana, hədiyəni bəyəndin. Mən sonra o qızın vizit kartını götürüb sənə ən çox arzuladığın ağ tüklü bufu sifariş verdim. Dima, çox şirindir. Sən sadəcə mükəmməlsən. Gruja, bax, bunlar bizi. Mən. Bu Nasya, ən böyük zənzərə. O biri də Diana-dır. Hə, onlar yumşaq və kəsəldilər. Qızlar, hədiyəyə toxunmayın. Bu Diana üçündür. Yaxşı, qızlar, bəsdir də. Hədiyəmi tez mənə verin. O birilərini də. Götür. Dimanı götür. Özünü də götür. Yaxşı, Dima, otur maşına gedək. Sən burada dona-dona durmayacaqsan. Avtobus 100 ilə gələcək. Bilirsən, Diana, mən sənin üçün hər şeyə hazıram. Dima, bura gəl, səni öpəcəm.